Aziz salonluq sevgililer, hemalanı müşahat xayrı bozsun. Bugün salonumuzda bəzəyinin möcizlik rolu haqqıb sözə bireyi taqdığın salonumuzdan məzmunlu bozsun. Birincisi, çit bizir haqqını aldın aldı. Xanım qızda yesiyiləkini köp yapərgəndə çit bizir haqqını aldın aldı. Hazır qadavirdə cəmiyyətimizdə çit bizir haqqı qırıqlar buluşun istiti barğansır yuqırlap getdi. Alımla yesiyilək tərkibdiki məlum uzuqluq matına çit bizir haqqını ünlük aldın aldış rol barıqını ispatladı. Tükənsi, üsün güzəlləşdirdi. Yesiyilekni köp yapərgəndə teyini asırab güzəlləşdirdi. Yesiyilek üsün güzəlləşdiriş köftatı hesablandı. Güzellikni soyurgan xanım qıza köprək yapırış kerek. Üçüncisi, əzim yolu kesəlikini aldın aldı. Yesiyilek üçə yolunu ravallaşdırıb, əzim yoluğa yığılıb qalğın əxlətlərini önünü tazaydı. Həm zəhər tazlaş rolu var. Üçə yolu yalluğu, üçə rakı qatarlıqlarını aldın aldı. Tötüncisi, vitamin simul. Yesiyilek bədən kereklik vitamin simi yeterlik toluqlaydı. Yana vitamin C kəmlikdən kilib çıxılgan türlü kesəliklərini aldın aldı. Beşincisi, zəhər tazaydı. Yesiyilek yana bədəndeki quruq ısıqını bədənin arqaysı əzalırkı zəhərini aydaydı. Köprək ısına qılganda bədənimiz miktar döküz bir qatın tazab, sağlam bədəngi iqa qılıdı. Altıncisi, oruq lotudu. Yesiyileknin yana oruq lotuş rolu var. Köprək yaparsa, simizlik kesinin aldın aldı. Bədəndeki yığılıp qalgan mayna azaytıb, xolesterin qan şekini tüvəllətudu. Şun köp yaparsak, salamatlıkımızga intayın faydalıq. Dostum, bugünkü məzmunumuz yaxtırğan olsun. Dostunuzdan da yıqılarınızda ən bərləb qoyun. Başqılamdan bərlən sonu.